Salam, hər birinizi xoş gördük, dəyərli izləyicilər. Mətbəximə xoş gəlmişsiniz. Bugün mən sizin üçün qışda, yəni bir çox yeməklərin yanında yeyiləcək, üzüm sirkəsinə qoyulmuş göyəm turşusu hazırlayacağım. Bunun üçün bizə lazım olanlar göyəmlərdir. Yuyulub, təmizlənib. Sarımsağdır, dəfnə yarpağıdır. Dənəvər qara istiyotdur. Giləmərzə deyilən bir ədviyyatdır. Yəni, bu giləmərzə ədviyyatı sizlərdə əgər yoxdursa, bunu quru nanə ilə də əvəz edə bilərsiniz. Sirkədir və qalın xörək duzudur. Deməli, ilk öncə bizə qalın xörək duzu ilə, yəni sirkə hələ ki lazım olmayacaq. Bankamız yuyulub, yəni təmizlənib. Mən balaca bu cür bankalardan istifadə edirəm. Yəni, 1 kiloya yaxın 950 qramlıq. Yəni 900 qramlıq bankalarda eləyirəm. Siz yəni 1 kiloluq bankalarda da eləyə bilərsiniz. Deməli, göyəmləri hamısını mən çəngəllə, yəni 2-3 yerdən dəştəkləmişəm. Yəni 2-3 üçün daha saxlamışam ki, sizə göstərmək üçün. Baxın bu cür. Yəni çəngəl vasitəsi ilə baxın. 1-2 yerdən, yəni 2 yerdən etsəz bəsdir. 1-2 yerdən çəngəllə deşik açırıq. Baxın, bu cür. Yəni, digərlərin hamısını hazırlamışam. Bunları yavaş-yavaş yəni bankamıza yığırıq. Aralarına, yəni sarımsaq və lavon list atırıq. Yəni, bir bankaya 3 diş sarımsaq, 3 ədəd lavron list, yəni bəs edir. Yəni, hamısını bankaya yerləşdiririk. Bu qədər. İndi biz bura baxın, yəni bir 6-7 ədəd yəni dənə istiot atdım. Və burada mənim bir xörək qaşığı və giləmərzəm var. Bunu da üzərinə tökürük. Yəni, dediyim kimi, kimdə yoxdursa, quru nanə ilə yəni əvəz edə bilər. Duzla sirkəni hələ ki tökmürük. Və indi biz bankamızın üzərinə qaynaya-qaynaya isti suyu əlavə edirik. Giləmərzənin də özünə məxsus, yəni suyu tökən kimi ətri çıxdı. Baxın bu cür, üzərinə qaynar suyu, yəni su qaynaya-qaynaya üzərinə tökdük. Qapağını bağlamırıq. Sadəcə üzərinə yüngülcə bu cür qoyuruq və saxlayırıq. Bir, haradasa 2 saat, 3 saat saxlayırıq. Bankamızı mən 2 saat saxladım. İndi bunun suyunu biz boşaldacağıq. Yəni, meyvələri tökülməsin. Sadəcə suyunu baxın, qızarıb, həm də göyəmlərin rəngi də çıxıb. İndi bunun suyunu mən yenidən qaynadacağım. İndi biz bura yarım stəkan, yəni xrustal stəkanla bir üzüm sirkəsi əlavə edirik və bir çay qaşığı dolu, yəni qalın xörək duzu əlavə edirik.
Yəni duzlu sevənlər duzu biraz da artıq da əlavə edə bilərlər. Bir xörək qaşığı da məsəl üçün əlavə edə bilərlər. Suyumuz qaynadı. Yəni göyəmin öz suyu. Qaynadı. İndi bunu biz tökürük bankanın üzərinə. Qaynaya-qaynaya. Bankanın ağzını doldurduq. İndi qapaqla bağlayırıq. Yəni siz dəmir qapaqla da yəni maşınqa vasitəsilə bağlaya bilərsiniz. Fərq etməz. Rezvalı bankayla da yəni qapaqla da bağlamaq olar. Dəmir qapaqla da. Möhkəm sıxırıq. Biraz adamın əlini yandırır. Qapağını möhkəm sıxdım. İndi üzərinə yəni skoçu əlavə etdim və üzərindən qaynar suyu əlavə elədim, o saat yapışdı. Yəni, rezvalı qapaqla bağladığım hər bir yəni, bankanın qapağını mən bu üsulla skoçlayıram. Biraz tərpətirik ki, yəni duzu tam yayılsın, dibinə çöküb qalmasın. Yəni göyəmlərin canına çəksin, sirkəsi, suyu, duzu hamısı yayılsın. Yəni baxın, hazırdır. Əgər siz də videolarımı bəyənirsinizsə, like etməyi və kanalıma abunə olmağı unutmayın. Bugünlük də bu qədər. Sağ olun. Dəyərli izləyicilər, sağlıqla qalın.